Sen siyasın koyun dur. Ali, hele ben gözlüyorum ki bu çıkanlar bunlar gelenden sonra benim yakamdan yapışacak ki sen eliyipsen, sen de parmağın var. Cehenneme değilsin. Andolsun Allah'a yalan konuşur. Ne tanenkini ben inanmıram kaçara, ne tanenkini bilmirəm kadarım. Benimkini kaçarmıyordur. Ben özünü diyeceğim. Diyeceğim bir de sen manası birisiyle sen birbaşa gideceğim anar mənlimin yanına. Ve ona diyeceğim ki kardeş, bak bu yoklama gelmişti. O yoklamada bu adam herimizden 4000 manat pul almıştı. Allah yüzüne de karşı diyeceğim. And olsun Allah'a. Bir de o benden dirençse ben diyeceğim ki bak Nizam benim. İlleme ki ben gelin birbaşa anar müəllimin kabuluna ve diyeyim ki qarət ne var hamısını açıp tükeceğim. Bəs de diyeceğim insan sana da malasın. Valla diyeceğim Allah'a and olsun ben önce xıtaya yıxdı. Bana verir, her ay verir, aparıp ödüyürük. Maaş alan kim aparıp ödüyürük? Dolayısıyla ben söz verdim. Bir de o bana ilişse, bana ne layık söz dese, ben bilirim ona ne cevap vereceğim. Diyeceğim anar benimle bakmayacaktı. Birbaşa prokuratoraya gideceğim ben. Hamısında ne var? Ben her şeyi bilirim senin hakkında. Her şeyi de gelip söyleyeceğim. Ne göreceksem, ne işiteceksem. Ziyafeti çağıracak, ona ağıl ver, onun emrine kal. Diyeceğim ziyafete diyeceğim bir sene var ziyafet. Sen müellim, sen benim işime karışma, hayır edeceğim. Sen öz işinle meşgul ol. Ondan sonra sen de neye ayırdın? Ama o tam yıkılmamıştır. Yani ben yani, yıkıladın ha, direm o direm düzeyim, tam yıkılıp geri durdun. Ben ha, ondan sonra yıkılsın, ondan sonra da. Belki de yıkılsın, öldürsün sonra. Sonra mertebelerde, şu bakırsın ha, yandan boş boş devreye kurram var. Söz devre, gözden itmedi. Git o maliyenin ne kadar teşkilisi edeyim, ben o işe karşılaştayım, ben burada kulak arzıyım. Ben maaşımı sağa verestiyelim, git ona buna. Mertebelerde bilmiyorum, hansı gayet değil, siz verir, bir manattan versin, iki manattan versin. Hansı gayet teşkil olursa, belki olsunlar, ne verirler, devletin dediği yok. Demeli, 200-400 manatlık şey alındı, ne alındı o? İki defa dalgada, sübürge falan, ne. Ondan sonra nefti falan, ne. Nerede ilk kez teşkil edin. Zamanın zahmozu neden sen deyin. Dedi ki, bundan sonra ben zamanın özünü hissedeceğim. Şuan üst kırıktı, değiştirsen beni, kırıktı, geçsin rehberine danış. Danışanda da hamınıza deyin o sözü. Öz ağzınızla danışırsa. He, Nizam ben dedi, Nizam ben dedi. Nizam ben geç dediğim var. Ben size deyin, işinizi gör. Geçtiğin, mertebede, hansı mertebeyi, hansı direktör mavini bakırsa, gelin hemen onu aradan kaldırın. Ben demem ama siz de böyle ne var? O siz de ben artık idaresine bak. On bir valide, 20 de valideyi yığıp iclası edilse, ya da valideyin içinden bir çıkartıp 10 manat verir ki bu meselenin halleri olsun. Yani katılıp zamanlıktan 20 gerekten, 10 gerekten, 1 manattan, 2 manattan kul alınmasın. Eşliğin, evet. Böyle. Sonra kitabı getirdiler, o nerede getirdin sen bana? Birini siyahışa parifçe. Bu da ne? Ne ev içindi o, ev kitabı. Yalnız bugün yaptığı yer. Siyahlı kitapta da şu ilk gibi. Ha bu nerede? 17.11 nerede? 17.11 değil mi? Sonra katlanmış. Tut soğan ilgilen, sen hep kumda yapsa, in kokun buralar götürür. Belleme gelene, yani ben derim, sen o iğne almalı değilim ben. Boş değilim ona. Sağ yoldaşı bura, tez ele. Sana nazik danışmak lazım, danışmam. Çağır bura. Sen gel çağır bura. Deməli dostlar, mənə bir müraciət daxil olub. Bu Gəncə şəhər Mircalar Paşayev adına 39-cu nömrəli məktəbdən. Amma müraciəti mən oxuyuram. Bu səs yazısını verdim ki qulaq asasın. Bunu danışan biri təsərrüfat işləri üzrə müdürdür. O deyir gedib hamısını açacağam. Anar müəllim də kimdir? Anar Qadımaliyev deyəsən. O da bu regional təhsil idarəsinin rəhbəridir. Gəncə şəhər Mircalar Paşayev adına 39 nömrəli orta məktəbdə
negatif halların ad arası kəsilmir. Məktəbin direktoru Nizami Rızaevin korrupsiya fəaliyyəti və özbaşınalıqları səncimir. Hətta bir neçə məlum bununla bağlı 11-i 10-da 2024-də Baş Prokuror Kamran Əliyev Gəncədə olarkən məlumlərdən bir neçəsi şikayəti belə etsə də Təhsil Nazirliyindən nə prokurordan səs çıxmır. Kimdir bu gözü qara direktor? Xatırlatmaq istəyirik ki, bir neçə müddət bundan öncə Gəncədə müxbir həmin bu adı gedən direktorun kabinetində olarkən Heydər Əliyev və Prezident İlham Əliyevin qoşa portretini divardan çıxartdıqdan sonra otağında ayaq yolunun divarına sökəmişdi, həm də təpəssüslə baş aşağı. Səslərdən bəlli olur ki, direktor korrupsiya çamurunda eşələşəndə ona gözün üstün qaşınma deyən, nə də dur komandasını deyən yoxdur. Bəs səsi gələn bu direktor kimdir? Özünün və onu tanıyanların dediyindən əslən Göyçə mahalından olduğundan dəstəkçiləri Təhsil Nazirliyində Mətin Kərimli, Xaçmazın icra başçısı Elnur Rızayev və s. İlkin olaraq bildirək ki, Səs Məktəbin Təsərrüfat İşləri üzrə direktoru Fuad Mehdiyevə məxsusdur. Ötən il məktəbdə maliyyə yoxlaması aparılmış, dəqiq olmasa da deyilənə görə direktorun fəaliyyətində negatif hallar aşkarlanmış və maliyyə yoxlanmasından sonra özünün dediyi kimi xərci çox çıxmışdı, yəni yoxlamaya. Həmin pulu rəhbər vəzifə daşıyanlardan toplayaraq yoxlamanı yola salsa da bugünə qədər prokuraturanın təmizlik protokolunu ala bilmir. Gəncəyə yeni təyin olunan prokuror Rauf Gözəlov bu məsələyə aydınlıq gətirər yəqin ki. Gəncə Daşkəsən Regional Təhsil İdarəsi isə hələlik susur. Gördüyü yuxarılardan bu direktorla bağlı stop düyməsini basan hələlik yoxdur. Yazırlar ki, əldə etdiyimiz məlumatdan görsənir ki, bəllidir ki, Ada Universitetin rektoru Hafiz Paşayev məktəb onun atasının adını daşıdığına görə Nizami Rıza evində şantajlı xarakter olduğundan hələlik hamı susur. Yəni, Paşayevin atasının adına olduğuna görə məktəb direktoru hər kəsi şantaj edir ki, mən Hafiz Paşayevin yaxınıyam, mənə heç kəs toxuna bilməz. Yoxsa kollektivdən prokuraturaya 40 min vermişəm deyib səsdəki pulu yığmazdı. Şikayətlər sevinir. Xatırladım ki, sosial şəbəkələrdə işıqlanan bir məsələ də direktorun bu məktəbdə çalışmış hərbi rəhbər Səfər Hüseynov işdən azad etməsi olmuşdu. Belə ki, 1-ci və 2-ci Qarabağ müharibəsinin iştirakçısı Səfər müəllim 10-11-ci sinif şagirdlərinə qayıb yazmış, bu direktoru özündən çıxartmış, onlara mən icazə vermişəm, dərsə gəlməsinlər, sən də qayıb yazıbsan deyə müəllimi işdən çıxartmışdı. İşdən çıxarılan hərbisi uzun məhkəmə çəkişməsindən sonra qalib olaraq işə qayıtmaq ərəfəsindədir. 44 günlük müharibədə ürəyindən stend olunan yaşı əlini keçən Səfər müəllim